Sən onu yığışdır. Vətəndaş sizdən şikayətçidir, mövqe almaq istəyirəm. Telefonu alırım, telefonu alırım. Kaç edirəm, telefonu alırım. Telefonu alırım. Sənin ixtiyarın yoxdur bunlar. Müsabəm. Ay, yoxdur, təməl, nəyimi açır, sən də mənim alıcı ediyorsun. Mən sən, bir dənə söz deyim sənə, işləyirsən mənə. Bəli. Sən atfamiyanı ver bura. Necəm, qəhrəman nurlar. Qəhrəman nurlar. Ver bura şəhsə bəsqəyir mən. Verirəm, verirəm. Ay, yığışdırın. Mən sizdən müvqə almaq istəyirəm. Baxın. Sən burada icazə almasın. Yox, evdə gəl. İcazə alma, elə şey yox. Mən niyə müdaxilə edirsən? Mən gəlim vətən. Elə şey yoxdur ki. Mən vətənimi yapmışam, narahat olma. Sən xəstəxana təşkilatı. Elə şey yox. Sən icazə al çəkiliş eləməyə. İcazə alma. Da bir el vurmayın da mən niyə? Sən icazə al. Mən mane olmayım. Sən polisə gedirsən. Mən mane olmayım. Mən şey çəkiliş eləməyə ehtiyacın yoxdur. Mən jurnalistəm. Mən çəkiliş eləməyə ehtiyacım yoxdur. Mən sənə söyləmişəm. Eşidirsən, qanuna get, qanunu tələb elə. Qanunidir çəkiliş eləmək. Sənin qanuni çəkiliş eləmək ehtiyacın yoxdur. Vətəndaş. Şikayəti var, kesin qanunun şikayəti. Yox da şikayət edib də mənə. Mən də yazmışam, amma sən eləmişsən. Mən də səni şantaj eləməyin barəsində məktubu yazmışam. Mən şantaj mənim nə şantaj nə məsələ? İzah edə bilərsiniz? Sən bir dənə söz deyim sənə. Mən mətbu dövlət özəl xəstəxanada eləmişəm, kesin özəl xəstəxanada çəkiliş eləsin. Yığışdır onu. Sən burada plat eləmişsən. Mən burada plat. Sən burada verilir. Sizin nə şantaj eləyib vətəndaş? 17 min pul istəyir. 17.000 pul nəyə görə işləyir? Mən özüm demişsin, sən 17.000 verəcəm. Mən görsən ki, mən sənə səsini yazdım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Yığışdır onu. Bir dəqiqə, söz soruşam. Sizə necə şantaj eləyir? Gəl, çıxdırdı səni. Siz açıqlama verməyəcəksiniz? Siz açıqlama verəcəksiniz? Mən 2018-də noyabr ayında gəlmişəm, mənə qolum ağrı verdi, köhnə sınıq idi, düzdür. Gəlmişəm, mən 1500 manat verir, sənin qolu əməliyyət edəcəm, 3 manat verəcəm. Gəldim 1500 manatı, cəmaat çəkiliş edənlər mənə, cəmaat yardım elədi, yaxşı insanlar yardım elədi, hələ 500 manat, 50 manat atdılar. Gəldim, mən bu otaqda, həmən Fuad doktora 1500 manatını verdilər. Belli apardım, mən bu şəfər klinikasında martın 28-də əməliyyət elədi, qolumu. Sonra təzədən ikinci dəfə aparat qoymaq üçün, plastiki buradan götürmək üçün yanvarın 16-da apardı, mən liman klinikasında elədi, əməliyyat elədi. Ancaq mən demək, aparat qoymaq üçün, mən plastiki götürmək üçün, mən salamat sümüyümü kəsib, sümüyüm bitmir. Baba, fikir bir ay canlar, buna baba. 5 aydı, 5 aydı, 6-cı ay gelir, mənim qolum bu vəziyyətdədir, mənim qolum bu plastikin içindədir. Mən ailəli adamam, körpə uşağım var, mən ailə nətər dolandırım mən. İndi mənə deyəcək, sən mənə deyəcək, mən ona şantaj edirəm. Özü mənə deyəcək, mən sənə 17 min verirəm, amma yox 1000 manat verirəm. Məndən şikayət eləmə. Mən ona nətə şikayət eləmə, mən sümümü kəsib qoyub yerə... Telefon söndür. 102-yə də gələmişsən. Söndür, söndür. Hə. İndi də 5 ay mənim qolumu sümümü kəsib, mən maraqlanmır ki, bu xəstənin sümüyü nətər olacaq. Bu infeksiya keçə bilər. Mən başqa yerə həkimlərə müraciət etmişəm. Onlar deyir ki, bu sümüyün arasında ət qalır, sümüyü də bitişimə gedmir. Sümüyü bitişimə gedməyəcək. Bu aparat olmalıdır. Əməliyyat olmalıdır. Nədə əməliyyat olmalıdır? Yenidən əməliyyat olmalıdır. Ancaq bilir ki, mən müalicə ilə deyir, bunu deyir, mən bərpa eləyəcəm deyir. Ancaq heç müalicə deyirəm. Zəng edirəm, telefonumu da açmır. Şikəst qoyum, mən pis vəziyyətdə qoyum. İndi də bunu oyununa bax. Deyir ki, mən deyir, müalicəmə deyir ki, olmursan sən, razılıq vermirsən. Sən haçan müalicə elədin ki, mən razılıq verməsin. O müalicə, özü bilir müalicə ilə bitən bir örgü. Bu müalicə ilə bitən bir örgü. Tamam, internetlə verəcəksin. Xeyr, xeyr, işdir o, sən deyir. Zəhbəri məlumat vermişsiniz. Zəhbəri məlumat vermişsiniz. Konstitusiyon olaraq
90 dəqiqə. Başın başın. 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 Çəkil qardaş, kameraya düşmə. Sizdən alan həkimin adı soyadı nə idi? Adı nə idi sizdən? Ağay Fuad doktor. Harada işləyir o? Azərbaycan travmatoloji. Xanım, salam mələkim. Mən sizin qatdan...